Hörmətli dostlar, dəyərli müştərilərimiz, sizinlə yeni bir xəbərimizi bölüşmək istəyirəm. Uzun müddətdir üzərində çalışdığımız, qlobal səviyyədə hazırladığımız bir web saytımızı sizə təqdim etmək istəyirəm. Qısa formada web saytımızı sizə izah edəcəm və web saytımız çox funksiyalıdır. Bütün turizm xidmətlərini bizim web saytdan onlayn əldə edə bilərsiniz və çox yaxşı qiymətlərə. Onun üçün mən sizə web saytımızda ümumi ana səhifəni göstərim. Ümumi ana səhifədə bizdə burada 8 axtarış search engine var. Bunlar hər biri ayrı-ayrı bir turizm funksiyasını yerinə yetirir və ümumi ana səhifə. Saytımız bir neçə dildədir. Burada biz həm Azərbaycandan xaricə turistlər göndərmək, həm də xarici ölkələrdən Azərbaycan turist gətirmək üçün burada 6-dan artıq dil müəyyənləmişik. Və burada admin panel var. Hər bir müştərinin özünün admin paneli olacaq. Və saytımızda təqdim eləmək istədiyim bugünkü sizə əsas məsələ çox şəhərli tur paket hazırlamaq. Hal-hazırda hər kəsin ən çox vaxt itirdiyi mövzulardan biri səyahət edərkən bu mövzudur. Biz bunu 5-10 günə hazırlanan bir tur proqramı bizim saytımız vasitəsilə 5-10 dəqiqəyə hazırlayıb əldə edə bilərsiniz və onlayn ödəniş edib əldə edə bilərsiniz. Biz burada ümumi tarix seçirik. Oktyabr ayının ikisindən burada böyük, iki böyük, bir uşaq uşağın yaşını gedirik, 6. Bunu basdıqda bizə ümumi xəritə çıxır. Burada dünyanın xəritəsi çıxır və istiqamət getmək istədiyiniz qitəni seçə bilərsiniz və yaxud da ki, biz də əsas sədə Avropanı qoymuşuq, Avropa ilə davam edəcəyik. Çıxış nöqtəsi Bakı şəhəri seçilir, burada artıq seçilib. Seçilməyənləri də burada qeyd edə bilərsiniz. Hansı ölkədən? Bakı olmaya bilər. İstanbuldan da səyahət edə bilərsiniz. Avropadan da, Amerikadan da, istədiyiniz ölkədən, hansı ölkədən səyahət etmək istəyirsə də buradan birinci həmin səyahətə başlamaq istədiyiniz ölkəni yazırsınız. Sonra ilk səyahət edəcəyiniz yeri. Məsələn, biz qeyd edirik Roma. Romanı seçdikdə artıq xəritədə Romanı göstərir və orada gecə sayı seçməliyik. İki gecə Romada seçək. Sonra Romaya yaxın başqa bir şəhər seçə bilərik, Florensiyanı seçək. İki gecə deyək, Florensiyada qeyd edirik, seçirik səyahətimizin növbəti şəhərini. Üçüncü, Milan seçirik. Milanda iki gecə, Milana yaxın seçə bilərik, Cenevrə. İki gecə Cenevrə seçə bilərik. Sonra oraya yaxın Amsterdam seçə bilərik. Şəhərləri seçdikdə görürsünüz ki, burada xəritədə də işarələnir. Birinci destinasiya Roma, 2 Florensiya, 3-cü Milan, 4-cü Cenevrə, sonra Amsterdamda, yəni gecə sayı seçirik 2 gecə. Sonra biz seçə bilərik Paris. 2 gecə Paris deyək. Sonra Barcelona seçə bilərik. Gördünüz, artıq 7 şəhər seçmişik. Və 7 şəhərdən sonra istədiyiniz qədər şəhər seçə bilərsiniz və bir şəhərdə seçə bilərsiniz, 2 şəhərdə, yəni necə istəyirsiniz. Sadəcə mən sizə ən çətin versiyasını göstərirəm, çox şəhərli tur. Barcelona'dan sonra da geri dönüşdə İstanbulda çox adam 2 gecə qalmaq istəyir. 2 gecə İstanbul seçirik və qayıdırıq Bakı. Ümumi turun proqramı burada qeyd olunub. 2 oktyabr, 18 oktyabr arası toplam 16-17 gündür. Burada istədiyiniz dəyişikləri təkrar edə bilərsiniz. Hər şeyi burada xəritədə gördüyünüz kimi istəyirsinizsə, davam edə basırsınız və bizə sistem 2 böyük bir uşaq üçün adam başına düşən qiyməti verəcək və həmin qiymətə daxildir aviabiletlər və hotel qiymətləri. Aviabiletlər, transport, adətən şəhərlər arası transporta daxildir ora və otellər daxildir. Sonrakı mərhələdə mən sizə izah edəcəm. Deməli, bizim seçdiyimiz bu 8 şəhər, bəli, 8 şəhər toplam adam başı qiymət 2424 AZN-lədir. Özü də görürsünüz, çox yaxşı qiymət çıxartdı. Bu 2 oktyabr, 18 oktyabr tarixləri arasındadır. Və burada birinci səhifədə marşrutları göstərir. Bakıdan Romaya gedişi, burada birbaşa vizə ilə uçur. Bizim nəqliyyat bölməsində bütün aşağı büdcəli aviakampaniyalarını tutmuş, Azərbaycan Hava Yolları, Türk Hava Yolları, bütün dünyanın 200-dən artıq aviakampaniyası inteqrasiya olunub saytımıza. Birinci mərhələdə saytda bu çox şəhərli tur seçərkən çıxır Bakı, ümumi aviabiletlərlə bağlı məlumatlar var. Fikir verirsiniz, Bakıdan Romaya birbaşa bu vizə ilə gedir. Sonra Romadan Florensiyaya gedir,
burada avtobus gedir. Biz istəsək qatar da gedə bilərik. Çünki saytda həm qatar biletləri, avtobus biletləri, gəmi biletləri, hər şey inteqrasiya olunur. Fikir versə burada qatar biletləri də var. İstəsəz buradan seçə bilərsiniz. Sadəcə qatar biletləri seçəndə görürsünüz ki, burada 29 AZN bir adamda qiymət dəyişəcək. Növbəti mərhələdə Florensiyadan Milana gedən, burada da yəni birbaşa göstərib nə ilə gedəcək. Burada da təyyarə bileti seçə bilərsiniz, avtobus bileti seçə bilərsiniz. Sonra Milandan Cenevrəyə, Cenevrədən Amsterdam'a, Amsterdam'dan Paris. Burada fikir verirsiniz, Amsterdam'dan Paris'e təyyarə bileti, qatar, qatar və avtobus birləşdirilmiş formada var və tək avtobus bileti var. Sonra Paris'dən Barcelona'ya var, burada iki reis göstərib. Sonra Barcelona'dan İstanbul'a, İstanbul'dan isə Bakıya. Burada fikir verirsə də hər bir avialiniyanın altında, hər bir reisin altında qeyd olunub ki, əlavə 3 dənə alternativ verilib. Məsəl üçün, geri dönüşdə ən sonuncuya baxaq. İstanbul'dan Bakıya bu reisi dəyişmək istəyirsə də, buradan istədiyiniz birini seçə bilərsiniz. Buradakı reislər sizi qane etmirsə, daha çoxa basıb istədiyiniz qədər filtrləyə bilərsiniz. Fikir verirsiniz, hər bir reisdə burada bagaj məlumatları qeyd olunur. Və yaxud da ki, tariflərə baxa bilərsiniz. Biz keçirik növbəti mərhələdə otellər gəlir. Otellər bölməsində sistem avtomatik olaraq Romada, Florensiyada, Milanda, Cenevrada, Amsterdamda, Parisdə, İstanbulda, Barcelona, İstanbulda özü otelləri təklif eləyir və seçir. Bu 2424 AZN qiymətə baxın, 4 ulduzlu otellər daxildir. Demək olar ki, əksəri. Hamısında 4 ulduzludur və müştərilər tərəfindən bəyənmə reytinqləri hamısı 75%-dən yüksəkdir. Və şəhərin mərkəzində olan məsafələrinə baxırsınız ki, çox yaxındır. Amma siz istəsəniz ki, bu bilet otelləri dəyişmək daha ucuna və ya daha lüksuna, baxırsınız, burada Romada yerləşdirmə, aşağıda qeyd olunub ki, 759 dənə əlavə yaşayış yeri var. Siz buradan daha çoxa basıb, istədiyiniz qədər filtrləyə bilərsiniz və ilk sırada 3 seçim verir. Birinci ideal seçimi, ikinci daha ucuz və üçüncü isə daha lüks. Bunu seçməklə siz daha lüksünü seçə bilərsiniz. Və yaxud da ki, Milan, məsələn, Milanda əlavə 376 otel daha göstərir. Milanda oteli burada heç biri bəyənmirsə, daha çoxa tıklayıb, siz artıq buradan istədiyiniz qədər otel incəliyib seçə bilərsiniz. Şəhərin mərkəzindən yaxınlanıb qeyd edə bilərsiniz burada. 5 ulduzda olub olan otelləri seçə bilərsiniz və yaxud da ki, 4 ulduzlar da çıxsın. İstədiyiniz burada filtrləri eləyib, istədiyiniz otel seçə bilərsiniz. Hal-hazır ki, seçilən otel yaxşı olduğuna görə mən burada əlavə seçim eləmirəm. Siz şəhərlər arası burada gedib geri qabağa gitmək üçün buradan da istifadə edə bilərsiniz. Fikir verirsiniz, burada istədiyiniz şəhəri seçə bilərik. Otellərlə bəyəndikdən sonra keçirsiniz növbəti təyinata. Ard-arda verir və yaxud da ki, otelləri bəyəndisizsə birbaşa ekskursiyalar bölməsi seçə bilərsiniz. Burada isə bu bölmədə səyahət zamanı hər bir şəhərdə özünüzə ekskursiyalar əlavə edə bilərsiniz. Övladınızın sevdiyi ekskursiyalar əlavə edə bilərsiniz, həyat yoldaşınızın sevdiyi ekskursiyalar əlavə edə bilərsiniz. Əlavə olaraq siz ekskursiyalar bölməsində futbol maçlarına da bilet də ala bilərsiniz. Getdiyiniz şəhərdə gör futbol varsa, məşhur, məsələn, Juventusla Inter oynursa, siz Juventus-Inter oyununa bilet ala bilərsiniz. Və ya başqa, Real Madridlə Barcelona oynursa həmin səyahət etdiyiniz dövrdə bizim ekskursiyalar bölməsində siz bunu əldə edə bilərsiniz. Burada da görürsünüz ki, ekskursiyalar bölməsində yazır ki, Roma yaxınlığında ekskursiyalar ilk 3 ekskursiyanı verir və altda qeyd edilir ki, 1758 dənə əlavə ekskursiya mövcuddur. Sonrakı mərhələdə Tuskan eyni şeydə Florensiyada, eyni Milanda, eyni Cenevrədə, eyni Amsterdam yaxınlığında fikir verirsiniz. Burada bir futbol maçı haqqında da artıq var bilet məlumatları. Ekskursiyalardan birini test edək. Məsəl üçün, Romada bunu seçək. Seçəndə artıq Romada olduğunuz tarixlər sayt tərəfindən təqdim olunur və orada saat qeyd olunur. Siz burada seçirsiniz 2 böyük, 1 uşaq əlavə edirsiniz. Sonra Milanda, tutaq ki, bu üçünü bəyənmədiniz, buradan bax və yaxud da ki, Parisdə seçək. Parisdə bu üçünü bəyənmədiniz, keçirsiniz, daha çoxa basırsınız və uşaqlar övladlarınızı aparmaq istəyirsiniz Disneyland-ə. Artıq Disneyland ekskursiyaları çıxır, 12 saat, məsələn, birini seçirik. Burada da Parisdə olduğunuz günləri göstərir, saatı göstərir,
ekskursiyaları da bu formada əlavə elədik. Keçirik növbəti mərhələyə. Növbəti mərhələdə artıq bizim bütün proqram burada göstərilir. Proqramda istədiyiniz dəyişiklikləri eləyə bilərsiniz, yaddaşı saxlaya bilərsiniz və yaxud da ki, geridən birbaşa gedib ala bilərsiniz. Fikir verirsinizsə də burada hər bir şəhər üzərində fikir verin, kirayə avtomobil əlavə eləmək, yəni rentəkar götürə bilərsiniz və ya transfer əlavə edə bilərsiniz. Biz buna tıklayanda transfer əlavə edək. Romada artıq bizim transfer məlumatlarımız burada qeyd olunur. Sonra istəyirsiniz, misal üçün, Milanda rentəkar götürmək. Kiray avtomobil. Milanda isə kiray avtomobil götürürsünüz. Kiray avtomobil bölməsində qiymətlər başlayır 119 AZN-dən, 2 günlük kiray avtomobil gün 60 AZN-dən kompakt maşınlarla başlayır. Burada istədiyiniz qədər filtrləyib lüks avtomobil, kabriolet, hər cür avtomobil seçə bilərsiniz. Biz indi test olaraq birincini seçirik. Transferimizdə, rentəkarımızda əlavə elədik və burada hər birinə siz əlavə edə bilərsiniz, hər bir detallar burada qeyd olunub. Və başqa bir dostlarınızı dəvət eləmək üçün bu turu yaddaşa saxlayıb olaraq da ata bilərsiniz və yaxud da ki, özünüz bunu öz profilinizdə yadda saxlayıb, turunuzu bir daha detallı incəliyib, sonra nə əlavələriniz varsa onları əlavə eləyib, yenidən ala bilərsiniz. Misal üçün, burada öz turunuzun adını qeyd edirsiniz, yadda saxlaya basırsınız. Belə bir səhifə çıxır. Buradan siz bunu PDF formasında çap edə bilərsiniz. Sonra istədiyiniz dostunuza mail vasitəsilə ata bilərsiniz və Facebook, WhatsApp vasitəsilə göndərə bilərsiniz bu proqramı. Proqram burada geniş formada izah olunur və göstərilir hansı şəhərdə, harada qalacaqsınız, necə gedəcəksiniz, kim sizi qarşılayacaq, hər şey burada və hər şeyi özünüz öz əlinizlə əlavə edə bilərsiniz və dəyişdirə bilərsiniz. Mən sizə hazırladığımız proqramı normalda bir menecerin və ya bir fərdi bir insanın manual olaraq özü hazırlamağı ən az 3-4 gün vaxtına aparır. Biz görürüz ki, artıq 3-4 dəqiqə ərzində biz ailəvi turumuzu hazırladıq və onu PDF formasında mən sizə təqdim edirəm. Burada xəritədə göstərir hansı şəhərləri gəzirsiniz. Sonra sol tərəfdə göstərir Roma, Florensiya, Milan, Cenevra, Amsterdam, Paris, Barcelona, İstanbul bu şəhərlərdə olacaqsınız. Toplam 8 şəhər, 8 otel, 9 nəqliyyat, sonra 2 ekskursiya, 1 rentəkar, 2 transfer və toplam 16 gecə. Ümumi də burada proqram qeyd olunur. Proqramda da hər şey detallı qeyd olunub. Bu 0 PC bagaj, yəni gedişdə bagaj daxil deyil qiymətə. Demək, siz bagaj əlavə eləmək üçün artıq bu turu aldıqdan sonra hər bir reysə lazım olan qədər əlavə bagaj saytdan bizim öz saytımızdan əlavə edə bilərsiniz. Ümumi proqramı sizinlə paylaşıram. Fikir verirsinizsə, biz Romada belə bir ekskursiya seçmişdik. Artıq o ekskursiya burada qeyd olunub. Ümumi bu qədər. Bunu biz öz dostlarımız, tanışlarımız, müştərilərimiz üçün hazırladıq ki, onlar saytda hər hansı bir sual yarandıqda bu videoya baxsınlar. Bu video yerləşdirəcək saytda ən üst hissədə, info bölməsində. Və eyni zamanda bizim müştəri xidmətləri əməkdaşlarımız da daim müştərilərdən gələn hər hansı bir zəng, sorğunu yerində cavablandıracaq və sizə saytlarına kömək lazım olsa eləyəcəklər. Ümumi bu qədər. Saytda mən sizə ən vacib və ən önəmli və çox funksiyalı, biraz peşəkarlıq tələb eləyən bir search engine izah etdim. Amma digər burada bölmələr var ki, hansı sadə avtobilet almaq, tək otel almaq, tək ekskursiya almaq, tək avtomobil icarəsi, transfer və ekskursiya. Bunları da siz özünüz girib rahatlıqla incəliyib, baxıb əldə edə bilərsiniz.